Salam, hər vaxt olsun, gözəl Hüseyin TV izləyiciləri. Mən Maksud Mahmudov, həmişəki kimi sizin qarşınızdayam. Deməli, bu günləri mənə bir səs yazısı düşdü. Bu, Tarix Əliyev, Tolik deyirlər, onun səsi. Bir dənə əvvəl o səs yazısına qulaq asaq, ardını mən davam edəcəm. Siz bu ölkədə it kimi gəzəcəksiniz. Çünki bu ölkədə naşükürsünüz, vətən xainisiniz siz. Bu ölkədə gəzə-gəzə devlətin uğurlarını, devlətin siyasətini bəyənməyən naşükürlər, o Almanya'da oturan şərəfsizlər, Avropada oturan bəzi şərəfsizlər, ölkəmizi söyməklə, devlət başımıza irad göndərməklə bilin ki, heç nəyə nail olmayacaqsınız. İt kimi gəbərəcəksiniz orada. İt kimi orada öləcəksiniz və sizin analarımız, bacılarımız, qızlarımız, arvadlarımız bizim ölkənin prezidentinə möhtac olacaqlar. Çünki bizim prezidentimiz ölkəsi kişi bir və onları qoruyacaq və qoymayacaq ki, bir kişi olaraq gəl Qarabağa görə canımı verərəm. Çünki onlar öz arvadlarını, öz qızlarını pula sataraq xaricdə oturub yalnız it kimi. Əvvəla Tarix Əliyev, sən nəzi bilsən ki, Abşikova bütün Azərbaycanda başına gələn haqsızlıqlara dözməyib, baş götürüb gedən mühacirlər üçün bunu deyirsən. Tolik, sən əvvəl Arxovi, Anus Dəliyevin yaralarını sağalt, sonra burada çıx belə jargonlu terminlərlə danış. Kül o hakimiyyət rəhbərlərinin başına ki, səni kimi arxa divarları yarası sağalmayanlar indi ona dəstək olurlar. Bəqeyrət, sənin arvadın, sənin nəslindəki qız gəlin satıla bilər, şərəfsiz. Sənin nəslindəki arvad, uşaq, qız gəlin prezidentə möhtac ola bilər. Cındır yədə. Bu nə daha Abşikovu danışırsan? Kimə aid şəxsi qərəzliyin, kimdənsə abijinsənsə bu mühazir həyatında yaşayanlardan. Çıx necə mən sənə belə promoy söz göndərim. Çıx həmin adamın adını deyinən. Gəl qaydaq sənin bir 13-14 il qabaq keçmişi və. Tarix Əliyev, sən Röya Ayxan, bir də bir prodüser Ayan var idi. Yadınıza gəlir, Milyoner Məhəlləsində Röya Ayxan bir villa tutmuşdu kiraya, orada qalırdı. Mən də biznesmen olmuşam da, baz olmuşam. Bir gün gəldim Röyanın yanına, qapını döyüb içəri girəndə, gördüm 300 də yekə bir kravat vardı uzanmış sonra. Dedim, ay Röya, bu nə məsələdir belə? Qayıtdı ki, valla bilmirəm hansımızdansa, üçümüz də triplə düşmüşük. Dedim, başa düşmədim. Dedi, üçümüz də triplə düşmüşük. Ya ağızdan mı, ya daldan mı, ya qabaqdan mı? Dərman almağa, müalicə eləməyə pulum yox. Dedim, narahat olma. Dərmanınızı da müalicə özündə pulunu verirəm. Tolik, sən nəzi bilsən durub, cəmaatın anasının, bacısının, mən də mühacir həyatı yaşayıram da, Tolik. Haqqında belə sözlər deyirsən. Biz iyi vətən xaini, biz Azərbaycana gələ bilməyəcəyik. Düz deyirsən, indi səni kimi petxular olan dövlətə heç bizim gəlməyimiz lazım deyil. Şərəfsiz, belə yaxşı özvü aparıcı sayırsansa, sən mühacirlərin atlan dırnağı ola bilmərsən, onların haqqında danışma gedən. Lutşi, Bakıdakı bu bəzi çox üzr istəyirəm izləyicilərdən, bəzi şov biznesin qadınları, faşə, qəhbə, bəzilərindən uzaq, bəzilərdə var, bu göy, sən göydi, qeydi, səni kimi petux artist kişilərinə, onların haqqında çıx danış, onlarda da yaxşılar var, onlardan uzaq. Sənə kim bu povudu veribsən, Abşikovu deyirsən. Yadıma gəlir bir 10 gün bundan qabaq telefonla danışdıq. Mənə iradını bildirdin ki, mənim haqqımda artıq əsi danışırsınız, danışmayın da. Danışarıq da sən haqqımda artıq əsi. Ya şərəfsiz gədə. Bu boyda mühacirlərin içində oğlan var ki, gələr ağzından atar. Biz ölməmişik hələn, biz vətəndən kənarda da olsa, bizim anamız, bacımız, arvadımız prezidentimizə möhtac olsun. Beqeyrət. Yadva sal, 13-14 il bundan qabaq, həmin o Ayna Sultanov Milyonerlər Məhəlləsindəki günüvi, arxamdan tripir tutan, durub indi kişilikdən, qeyrətdən, namusdan danışır, taxsır səndə də öyle, taxsır o sənin yaşadığın Azərbaycan, qurban olun onun torpağına, o məmurlarındadır ki, sənə kimi, səni kimi petuxlara, qeylərə ehtiyacı var. Abşikovu danışanda belə cavab almalısan Tarix Əliyev. Sağ olun əzizləyicilər. Bu efir qabağında oturub ana bacılar ağzımdan artıq söz çıxdı. Çox sizdən üzr istəyirəm.
O artıq sözlərə görə belə qeylərə bu da azdır. Sağ olun, əzizlər.